Nearly half of the world's children live in countries at extremely Uşaqlar dünyəvi soyuq ölkələrində bildiyiniz kimi məhz iqlim dəyişikliyinin təsirlərinə məruz qalma astanasındadırlar. 2023-cü ildə UNICEF-in hesabatında iqlimlə bağlı fəlakətlər təxminən 40 milyon hər il planetdə uşaqların təhsilinə məruz qoyur. Amma gənc insanlar ən təbii ki, bizim tədbirlərimiz planında ən səsləri uca çıxmalıdır, çünki ümumi konsensusla da bəli, çox mühüm olan uşaq məsələ uşaqları iqlim proseslərinin ortasına qoyur. Və COP29 prezidentliyi də məhz bizim üçün mütəmadi olaraq spesifik gənc insanların ehtiyaclarının xüsusi diqqət yetirilir. Yəni, burada uşaqların səslərinin çatdırılması və prosesin mərkəzində onları yerləşdirmək çox önəmlidir və məhz belə bir prosesi olmalıdır ki, məhz konkret nəticələrə əsaslanır, konkret nəticələrə hədəflənməlidir. Əziz dostlar, hörmətli xanımlar və cənablar, bizim Paris sazişinin öhdəliklərinin yerinə yetirmək üçün və iqlimlə bağlı gələcək nəsillər üçün vədlərimizi icra etmək üçün biz mütləq şəkildə iddialarımızı səfərbər etməli, daha qətiyyətli olmalıq. Bu isə bir mənalı şəkildə iqlim maliyyələşməsini gücləndirməliyik. Yəni, adil və iddialı, ambisiyalı, kollektiv şəkildə biz konkret bir şəkildə icra etməliyik. Bu isə o deməkdir ki, daha da yüksək səviyyədə milli iqlim planı, milli iqlim fəaliyyət planı da milli müəyyənləşmiş adaptasiya, mitigasiya planlarını icra etməliyik və yekunda şəffaflıq hesabatı işıqızı görməlidir. Biz bu planları bir mənalı şəkildə icra etməliyik və ona görə də biz təhsilin gücləndirilməsi və potensial quruculuğu heç şübhəsiz məhz bu sahədə daha dəqiq olaraq iqlimlə bağlı fəaliyyətin olunmasına öz töhfəsini verəcəkdir. Əməkdaşlığın gücləndirilməsi ilə qarşılıqlı ali təhsil ocaqları arasında sinergiya fəaliyyətlərin daha da gücləndirilməsi ilə biz sözün həqiqi mənasında ümummilli tədqiqat bir camiyasını formalaşdıra bilərik. Biz həqiqətən belə bir təşəbbüslərlə gənclərimizə lazım olan yaşıl bacarıqların əldə olunmasına, yaşıl təhsil sisteminin ibtidai sinifdən ta universitet illərinə qədər, mütəhsilinə qədər biz təmin edə bilərik. Belə olduqda biz uşaqların, gənclərin də həqiqət istəklərini icra etmiş olacaq. Dünya Bankının tədqiqatı göstərir ki, 60% gənclər sorğuya əsasən kifayət qədər iqlim dəyişikliyi ilə bağlı məktəbdə öyrənmədiyini açıqladı. Surveyed said that did not learn enough about climate change at school.